Oho. Yaxşı balıqdır. Ha? Yaxşı balıqdır. Gedib orada kötüyə vurmasa yaxşı olar. Ha. Götür də, donçanı götür gör. Geçerdi mi? Oxşuyur ha. Ağır geldi. Gir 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 gir. Şüphe... Yaxına gelmemiş gir ortaya. Gir. Sağa taraf git. Sağa git. Ha şaka. Şimdi dur orada getireceğim. Darıkma. Orada bir tane kötüyü var. Oraya girmesin. Fısı yok. Ooo getdi kötüyə. Orada kötü var ya bir tane. Orada kötü var. Ben de... Gelir gelir gelir. Gelir. Gör Jilkan hansı da verir. Quruq şumulanı çek. Altından kesip. Narahat olma. Çıxır, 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 çıxır. Çıxdı. Çıxdı, çıxdı, yox, yox, darıxma, darıxma. O da gəlir. Götürür boyda. Gəlir. Darıxma. Afarı ve obrim. Karası. Get qabağa. Get çıx düz zəvşə. Bax. Oh! Oh, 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 oh. Get, get, get qabağa. Get, get, get. Yorulub evşə. Oh! Arif demişdən sazan çıxdı. Get, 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 get. Get, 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 get. Get, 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 götür. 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 Oha bax. Ha, elə şey gör. Nə qarsan ha? Hopba, bax belə. O nə idi ki belə? Ay sağ ol. Ha dedim bak kurdan olan əyilib də o əyilişib. Qaldır yuxarı çıxar. Gət qırağa istəyirsən, qırağda şey eləyək. Gəlir. Yox. Dəbər qutsa, o qutsalama, götür gəl. Jilka qalışı. Get çək də o, yox, şey çək, o birin. Jilkanı. Tomçanı yuxarı qaldır, elə yox. Ya, arıxma. Uşaq buna sazancıq deyirlər. Sazancıq. Hə, vəsə. İndi bu göydə saxla, bax belə. Saxladın mı? İndi darıxma. Bana şuradan deyirəm, şey olmasın, nə çıxmasın. Bu çəkin, ondan sonra. Sazancıqdır, baba. 3 kilo olur, 3-dən də ağırdır. Qoy qırağa çıxar, dostlar çəkərdim. Dostlar, bak. Bak, sazancı. Anaya gelip bu balıkdan tutuyorsunuz. Balık qırağa çıkıyor. Tatay, belə balıkdan. Zahar İsmailovun kanalında belə balık çok olur. İzliyorum. Qara salam mələküm. Siz burada nəyə məşğulsunuz? Məşğuluz. Millətə qəlyan altı hazırlayıram mən axşam. Valla, sən nə ilə burada məşğulsunuz? Çox yaxşı bir şeydir o. Hələ qapağı açacaq, baxasın nə məşğul. Eləmi? Eləmi? Nə deyirəm valla, deyirsən də. Bax, bu bizim salatımızdır, nə? Aha. Ha. Bu nədir? Oy, o parı yiyin. Uxtay. Uxtay.
Bugün gül var idi helalik. Helalik. İlk yemeğimizdi bak kardeş. Bu nedir? Bu nedir? Bu nedir? Bu nedir? Elə bil ki balığı təzə tutmuşu. Uruç zamanı deyirlər, güç bacı. Nəsə yaxşı idi. Əla, əla. Getdi ora. Gəlin yığışın baba ocağına. Uxay, uxay. Ay hələ harasıdır? Hə, balığın bığlaması, balığın qızartması. Belə yerdə bir az soğukkanlı olmaq lazımdır. Hələ ki istirahat edirik. Hələ qırmaq atmamışıq ha. Elə bilə hələ istirahat edirik. Hələ kətsin keçirdik qadıya. İnşallah. Dostlar, axşamdır. Qəşəng, sərin hava var. Xatırmışı yığışmışın dostlarla. Çaylı yer olur. Özellikle ne çayı? Samavar çayı. Samavar çayı. Bəh. Samavar böğründə, çay böğründə, şirniyyatı, suyun səsi, ay ışığı, ne gözəlliyi. İnsanı inanırsınız dostlar, ruhu dincəlir. Bu gözəlliyi, bu istirahəti heç bir şeyə dəyişmərəm. Arif'deki orada kırmaqlarım zəlir. Həqiqətən də insanın ruhu dincəlir bax belə yerdə. Bütün o problemlərdən, bütün fikirlərdən uzaq olursan. Ha, yəni bütün problemlər yaddan çıxır. Suyun səsi hətta insanın o bütün nə qədər problemlər var ki, ondan uzaqdırır. Ləzzət alırsan beləcə təbiətdən. İnşallah indi yerlərimiz boşalsın Allahın köməkliyi ilə. Allahın köməkliyinə keçəcək yerimizə. Yavaş yavaş balığımızı da tutacaq. Balığı da götürəcək sizə inşallah. İzləyin. Qəşəng həyəcanlı anlar var. Ha? Gör indi Arif qardaşımız sazan çikləri nə edəcək? İnşallah hamıya qismət. Amin, amin qardaş. Hələ bu samavar çayından heç arif. Hə, əsas o da. Əsas istirahət budur. Bu bizim çöl ailəmiz, çöl ailəmiz. Hə, çöl ailəmiz, balıqçılar ailəsi. Pəh, bu nədir, bu nədir? Ayyə. Arif, dolab elə şey yoxdur içərdən. Aha! Aha. Var ana saçok var. Ya kardeş ya. Tova bravo Gogne. Hele şey lotkan üstüne taksi atkinen burada fırran ona bir anda. Ne kadar olsa her şey yaxşı. Ali. A dur zaftırık, zaftırık. Arif gel, Arif. Bunlara mektup yazmak lazım da, bunlara mektup yazmak lazım. Paşteler olsun, derse paşteler göndererdi.
Ha bile, ha bile. Ha ha ha, yığ, yavaş yavaş yığ. Gel kabağa sen. Gol güne. Hadi kabağa da sör işte. Yolguna koyma gire. Dönder bir, ha sağa bır, sağa sağa apar. Ha gel. Hoppa. Vili. Vili. Gözlerim var. Bir çapak tutmaktan yorulmayacağım. Gel ta. Getir, getir. Getir. Top oğlun çekip belerdin. Gördün ne kardeşim. Hamı ya bu. Ne terdiyorum. Anlara yaşamak arz ediyorum. He, adrenalli yaşamak arz ediyorum. Şu başlı, şu, şu. Getir, getir çölünü çıkar dersen. O öne kör vurdu. Ne dedin, el üşmeyen çapaktı. Sen. El iş. Buradan buradan, bu zil kadın, o bu zil kadın. Bak, Vili Vargın, Vili Vargın. Kanagan eliyere, kazan Vili kanagan eliyir. Vili kardeşim çeksin de bakın da. Sazan çıktı, sazan çıktı. Kim bunun atırsız odu? Kabuğunu temizleyebilmedim aşağılar, düzgün çabiliyorum. Biraz dostlar fasıla vermişük. Kalyan altı eliyirik hele, kalyan altı. Yani bizim, bizim kabağda ne var? Şolar. Bığlama. Balığın o balığın bığlaması. Balığın qızartması özcə nə tər qızartması inşallah görəsiz. Hələ ki burdayıq da, 2 gün burdayıq. Yəni hələ başımız qaşıb balıq tutmağa, azarımız öləndən sonra gedəcəyik qəşəng yeməklər hazırlamağa inşallah sizə görəsiz. Hanı bilir? Tuan bilir. Bilik başındadır. Yavaş yavaş deyilən azar yavaş yavaş düşür. Bismillah elin uşaqlar. Körək yiyin uşaqlar. Bismillah. İnşallah dostlar. Dilə güc gəlin. Yavaş yavaş indi ovumuzu eləyirik. Nə olacaqsa orada siz görəsiniz. Qəşəng. Sakit. Küləy də yatıb. Sakitçilikdir. Ləzzət verir. Həqiqətən də çoxdan da belə istirahat eləmir. Qar o paketi qırağa qoy qoy. İnşallah. Davam edir. İzləyin, axıra kimi izləyin. Qonağımız da ola bilərsiniz. Super balıq olacaq. İndi çəkilişlər var. Allahın köməkliyi ilə indi baxdıqca həzz alasınız. Siz də orada öz fikrinizi kommentariyada bildirərsiniz. İnşallah. Yəni, qonaq da ola bilərsiniz. Gəlib qəşək istirahat edə bilərsiniz. Arif qardaşımız, bax. Özünüz bilirsiniz ki, Şəmkirdə bütün qonaqları, bütün qonaqları qarşısına çıxır, Allah kömək olsun, yerləşdirir, bacardığın qarşısına çıxır, çatdıra bilməyəndə telefonla, yəni gecə saat neçədə olur olsun, çox sağ olsun, əziyyət çəkir. İnşallah indi nə olacaqsa yenə də görəsiniz, yəni orada yenə də kommentariyada öz fikrinizi bildirərsiniz, like-ları əşki etməyin. Demək dostlar, baxın, baxın, baxın. Bax, yem budur, gətdiyim yemlər budur. Deməli, onu, bax, görürsünüz, obri yemlərdən, paçka yemlərdən fərqlidir. Enliyi də ondan enlidir. Uzunluğu da ondan uzundur. Bir yemdən üç sazan tutduq. Yəni, çox effektlidir, o paçka yemlərdən də qoymuş. Cürbəcür yemdən istifadə eləmişik. Yəni, onlara biraz düz, zəifdir. Hal-hazırda atdığımız yemləri dövlət yemidir, yəni Rusiyadan gəlmək pişir. Dövlət deyəndə sixdə. Six mallarıdır, bax, atmışıq. Bir dənə buna dəyir. Bir də ki, orada bir neçə dənə yemlər var, orada simiçqadır, çiyələkdir, onları da qoymuşuq. İndi götürüləcək, nə götürüləcəksə, o çəkilişdə görsənəcək. Yəni, olduğu kimi nədir onu görsənəcək, inşallah. İnşallah. Fərq etməz, balıq varsa, balıq varsa 100% gələcək, gələn balığı da sizə inşallah görsədəcək, biləsiniz. İnşallah, inşallah. Hamıya qismət olsun inşallah. Gözəl balıqlar, gözəl istirahatlar.
Sarımsaklı yemiydik o günü. Sarımsaklı yemdi kardeşim. Ay sarımsaklı. Zahur kardeşim özellerine çektiği yemdi. Çok yani magazinlerde de var. Lazım olsa zakat edelim. Şirip. Gelir. Gel gel domçanı götür gel gel. Çöreği yemeği vaktidir. Cemaat burada balık tutmaya geldi. Bir. Vili gel, Vili gel, o işe sen bakırsan. Bu kadar domçak eyledim, bir yerden domçak çamda. Domçak eyledim. Mahit. Ya danış sana. Çok kabağa gelme. Şu oldu. Gözle, gözle, gözle. Şu gelir, şu gelir, şu gelir. Bu ne de, bu ne de. İlişmedi, ilişmedi. Kaya var orada. O ikisi birden geldi. Ne, ne ilişti be? O ipi daha çıksın. Oh, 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 oh. Peh. Hay Allah. O biri ne iliştirdim sen? Vili. Vili. Bu süper de. Kanemeli dostlar. Bizim kardeşimiz vilayetin bugün evladının ad günü de. Nahit kardeşimiz küçük evladı. Bak onun eşkine bu balık onun eşkine geldi. Allah Teala ona uzun ömür, can sağlığı. Allah Teala valideynlerinin de canını sağ eləsin. Nahit, поздравляем тебя, братан. Желаем тебе счастья, здоровья. Сağ olun. Həmi balası, təbrik edirik sən. Yaşın uzun olsun. Atalı, analı böyüyəsən. İnşallah atanın, ananın layıqlı evladı olasın falan. Amin, amin inşallah. Bak balası, bak. Bu senin eşkidə tutdu. Həmi tutdu. Bak, atadan donsu ilə tutardı. Hələ şo davam edir, ardı da gəlir. Buyur, baba. Şolar olacaq. Düzəltdiyi yemlərə gəlir. Hemen yemlər. Bir yemlən 3 balıq, bir yemlən 3 balıq. And olsun Allah, bir sigort yemi qoyub atmışam, bir dənəsini dınqırlatmıyor. Ondandı o günü. Ondandı. Şov başlayır dostlar. Bakın şov başlayır. Aha. Kalasırsan yo. Götür. Götür. Götürdün ha. Az sasoku vur götür. Ondandı. Ha kazan biri. Kimde yine balık yoktu? Ha görsen. Kimde Arif yalandan deyir. Ha. Bu da balık. Bu tutukma çekilerin hamısı, zarın el emeği de hamısı. Özü şahsen yemi bu yemleri pişireyim. Yemi göster. İstesal edeyim. Yemi görsen. Yemi. Bakın bak dostlar. İminle o yemekler. Bak. Özüm cəhdiyim. Aparatı var. He. Özel yemler pişirir. Arif kardeşimiz ondan. Hamımız burada ondan atar. Allah kömək olsun. Allah kömək olsun. Ardı gelsin. Ardı gelsin. Kısmet olsun inşallah. Bu da kazan bilir. Yes takoy. Ahırı ki Şemkir. Sen kazansan privet. Ahırı ki Şemkir'de Azar'ı öldürebildin. Ha, neşine kaka, neşine. Aptak Azar kardeş. Ucun rahire bize. Şimdi bak kardeş. Temzirem, yaracağım. Şey orada, orada gazda. Ozağda. İnşallah. Pomidorla, kere yağıyla, biber kızarttı. Kızartma eləyəcəm. Buğlama hələ, buğlama sabahdır. Balığın buğlaması. Hangi o günü? Nə gedəcək? Bunların da başı qaçıb, bax. Tək olmasın. Hələ şey ola, təkinədir. Arif dayanmır. Dördüncün attı çölə. Hər şey birkə qoyulmalıdır ortaya. Hamı da birkə otmalıdır.
Bunlar da bu yüzə bax, şapba şap. Bax, bax, bax qardaş. Adıma da bir nolar çıxardı. Heç bax zar qardaşa baxmırlar bax. Bax, bax, özə bax, bax. Biraz yoldaşlar üzürü hesab eləyin. Da çölçülük də. Çölçülük də özə adıya keçmişik. Çölçülükdə yəni istidən anaxtırın. Bel olmalıdır. Kim hava varım, soğuma baxın. Ha kardeş. Tezden salam böyle şeyim. Sen ne var sen dedi? Bak bunu. Vallahi. Benim söz düzelcük. Aha. Bak çekirsen. Çekirem. Bak bunu düzelcük. Bak bu formada kardeş. Kızardacık. Kızardığından sonra o böğürlerini aralarına pomidoru düzeldirecek, pomidoru kızardacak, biberi kızardacak. Yani sonra o bir tarafını çevirecek. Super lezzetli şeydir, yokluyun. Yani eladır. İnşallah. Yandır, bismillah. Akırı biləcük. En yaxşı məlumatı mən verəcəm sizə. O da ki, balığı yeyəndən sonra. İşin avand olsun, kardeş. Koy kızarsın. Deməli bax salır. Qızartdıq. Bax beləcə qızardırıq balığı. Yaxından çəkdi buranı. Bax. Düzəcəyik bunları, bax bax səliqə ilə bunların arasına. Pomidorun yavaş-yavaş suyu qarışacaq yağa. Balığın suyuna. Yəni bunu İndi yavaş yavaş bu biraz sol azma suyu əmələ gələcək orada. Batırma çörəyə batırma super. Super yeməyən yeməsin. 5 barmağı uyar yatsan inşallah. İnşallah. Mən tövsiyə edirəm ki bunu yoxlayın. İnşallah biləsiniz. Deməli pomidordan istifadə edirik. Pomidordan. Bax düzdür bura. Şirin biber. Şirin biber. Acı kim xoşlayırsə acı biber əlavə edə bilər. Bir dişdə sarımsaq. Yəni bığırda harda boş yer görürsən, bax düzürsən böyürlərinə. Bu qızartmadır. İndi sabah inşallah buğlamasını pişirəcək. Təh, təh, təh. Çöl şəraitində qardaş. Bax, belə şeyləri eləmək lazım. Tutduğumuz balıqlar da burada yiyəcək. Qəşəy sonra deyir evə get. Evdə nə var? Evdə nə var? Evdə nə var? Hə, evə getsən. Qaz pılı, işıq pılı, su pılı, canından bezirsən. Burada da Kamran qardaşımıza salam deyirik. Kamran Qocayev. Balıq ovu Azərbaycan. Salam olsun. Salam göndəririk. Hə. Uzaqdadır. İnşallah gələr inşallah. Mən bir şey də əlavə eləmək istəyirəm. Bizim yaxın dostumuz vardı. Çölçü, balıqçı, təbiəti sevən insan. Əzizimiz idi, yaxınımız idi. Tərlan doktor. Allah rəhmət eləsin. Doktor Fisherman. Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Yəni, cavan getdi bu həyatdan. Ona Allah rəhmət eləsin deyirik və Allah Taala o dünyasını versin. Amin. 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 Ailəsini Allah Taala səbir versin. Amin. Amin inşallah. Bir dəfə verir qardaş. Baba, baba, baba. Acıb. Gəlib durub burada. Zahar bay əsir eləyib. Baba baba baba. Bax Zahar qardaşım bax tərin içindədir. Bax vili o bu günə qoyub. Tez yemək bişir, öllənmə. Dözəm mən. Bu hesablar. Bu da tək yemək bu xəstələr də baş ola çıxır. Deməli bax biz burada bığlan şey pişiririk, qızartma pişiririk, pomidor, nə bilim balıq qızartması. Sən canın buna baxın. Buna bax. Vilayətin yeməyi də ayıb şey deyir dostlar. Şey, nədir bu? Taşıraq. Ayıbdir. Çöldə suyunu yemək nədir? Hə bu, bu balıqdan, çöl quşundan, nə bilim hə. Bu təbii şeylərdən pişir yeyirəm də sən can. Bu nədir? Ay, makaron Qapağını da qoyuruq dostlar üstünə. Gözləyək yavaş-yavaş pişsin. Pişəndə də
bir tarafı pomidorun kızaranda da, o biri tarafın çörəzi pomidorunda, biberinde. Balığı artık çevirmişik. O biri tarafında çevirəcük biberlə pomidorun ve aşağı xotda qoyacaq yavaş yavaş pişsin. Bir 5 dəqiqə 10 dəqiqə pişsin, pişsin, hazırdır. Ha dostlar, artık karanlık düşüb, daba qaralıb, pişirdiğimiz yemeği de ki, bak bak. Nətərdi qoyunə? Baldı, bal. Arif, bəyənəsin mi? Əla, əla. Çok sağ ol. Bu nədir, bu nədir, bu nədir, belə şey yoxdur. Sonra deyilər evəcə, evəcə nə var? Əla şeydir, bak. Bunun suyu ne edesin değer? Ne gedi? Ne gedi? Eller ve sağlık, çok sağ ol. Vilayet de hiç sene bir vilayet değil, ben makaron. Sıkoy yemeklerle, gıdalanla. Allah Muhammed ya. Sabahın hoş kardeş. Sabahın hayır, sabahın hayır. Ne derdi vaziyet? Bir ikinci gün değil. Rahatımızın ikinci günü deyip şimdi inşallah düzmüşüz, bildikleri yemlemişük. Bir haradasa bir saat bundan kabak sazan tuttuk, ikiler üçler tutmuşuz. Dostları Yasin Ali, biri orada yakıyor, bu çadırda, biri burada. Tabii ki onlar ayrılınca pomidor yumurta sabah sabah suyun kırağında ne gildi. Başka bölüm aile ile bu ne de? Öyle şey yok de. Çölün çölde o pomidor yumurta bal demeydi, bal. Biri de ki, birinin de spirlikin artusuna götü apardı, getirdi gücüne tuttu. Spirlikin gücüne de artusu yaptı, kalanı hepsini olmadı. Balıkdaki getirenmedi, vurdu kötüye çıktı ki. İnşallah dostlar. O vurdu, onu vurdu. İnşallah indi dostlar. Hala ki vurdu yok. Çekilişler çok güzel, çekilişler var. Ardı gelecek. İzleyin, ahra kimi baktık. Layıklar yatlansın. Yakış balıklar olacak. Gir suva. Kalas mı? Diyan, gözle. Orada ol. Darıxma, darıxma. Sazan çıxdı. Gedir bir yana. Çekil bir yana. Deyan, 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 deyan. Bastı getdi bir yana. Hadi. Çıxdı. Darıxma, darıxma, darıxma. Hadi bak, kesir indi de bir yana. Görsen şakara gelir. Kalasma. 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 Su abi kabağı ile donsu. Getir salacağım size Türk'ün mesela. Abi ile sakla. Götür. Götür. Yaxşı. Gət bəri. Bu nədir? Bu nədir? Bu sazan çik. Əla, əla, əla. Dalı gəlsin, dalı gəlsin. İnşallah. Dostlar, izləyin. Zahir İsmailovun kanalını izləyin, dalı gəlir. Kilon çok olur. Udup. Udup. Yan, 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 yan. Yok, zedeleme. Kulağın dibini zedeleme günah.
Bir tane zedeleme, özüm o çıkaracak. Onun çemi var. Sümit ey. Salamlar, salamlar. Hayır olsun, hamiye salamlar. Bankanın kuyunda banka uğurlu ne bileyim, rıbalka diyeyim yoksa balıklar diyeyim. Eyle balık olur, rıbalık. Gelin kefeliğinde de daha bu gül menzerede, gül şimdi tabiyetin kuyununda. Tamam ya salam. Oy maşallah. Zaaat. Güzel. Arkadaş o ne de hele? Ne oldu bu geliyor ama. Domsadan mükemmelmiş falan. Kazandı kazan çıkri. Üç kazanı okuyor ama. Çıkri. Her yere geçsiz ha. He anam bileyim. Her yere geçsiz ha. He anam bileyim. Yavaş yavaş. Abi sen özün orada dur. Spinik bariler. Oy maşallah. Kaşay çekildi. Ağzabettim hoşun değil. Kaşay çekildi. Ne olur ağzabettim. Oy oy kaşay çekildi. Çıktı çıktı çıktı. Çıkı var mı? Çıktı, sazan çıktı. Çıkı var mı? Çıktı, sazan çıktı. Salla kaca kaka. İşte Mustafa. Bakıya bak he. Geber geber. Ay maşallah çıktı, çıktı. Geçeydi, ye geçey. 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 Allah hamiyet etsin. Amin, amin inşallah. Çıkart da suya özüm atacağım. Sen Tamam. Abi sen de çıkart diyorum, ayete bırakın bu işi. Abi. Ben de diyorum ha. Balıkları suya bırakan oğlan budur. Çıktı. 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 Ağzın cırıp ya. Yetmek iki tane ağzından karmak getir. Bəh, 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 ovun qanını, ovun qarı. Balı deyir, qızıl balıq deyir. Əhsən, əhsən. Bıraq da. O işə sən baxır. Hə, o işə sən baxır, hala bıraq. Baxım hə. İkisi birdən bıraq. Hala. Bu da Bilin adını atıram. Bu da Bilin adını, ayağın altına deyib. Hareket. Sağ ol kardeş. Sağ ol. Eyvallah. Hareket olsun. Çolda çok var. Çolda çok var. Ha koy koy bana. Şaka indi gördüğünü ne kadar çıkardılar. Örgen de. Esas bu yemdi. Gelir ey gelir. Gör hara gelir. Ba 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 ba. Diyan ko döndürüm. Diyan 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 diyan. Diyan diyan. Telesme. Bak ey ba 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 ba. Belki de sen gelip vurup onsun ha. Deme bıdı bıdı bıdı. Bu karıştırmamsın birbirine. Üstüme düz getireceğim, şaka. Kalasma, döberme sen, sen döberme. Görürsün ha. Sazan çık. Yok, gel sürüşte sürüşte gel buraya. Ay sağ ol. O haray ilişki bu bire. Bu izinden getirdi, ay sağ ol. Dartma, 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 kes bu izine. Dartmayı dartma. Gör ne yaparsan. Şaka. Bir kat bir yanına. Şaka. Gel göre. Oradan da sen canı çıkart. Var. Var. Soğuktu, soğuktu. Soğuktu. Çıkart.
Çıxanda şuradan. Ama şu an eliyasını çıxar, çıxar, çıxar. Çıxar, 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 çıxar. Çox sağ ol, sağ ol. Gəlir, gəlir, dalı, dalı gəlir. Maşallah, maşallah. Maşallah. Ha. Allah. Allah bərəkət versin. Görürdün ha, əlimi döndərirəm bu üzə. Döndərirəm bu üzə hara gedir? Zahir İsmailov'un kanalını izliyorum. Bundan hələ çox olacaq. Demek dostlar, geldik, bak bura, benim kafeyimdir, Avtobazan kafesi. Gelmişük, evdeyik. Gece olduğuna göre orada çekiliş eləyə bilmədik, nə tutduqlarımızı. İndi tökdük ki, burası sizə görsədə, indi çatmışıq. Bax, bax, baxın, gözəldir, qəşəng balıqlar tutmuşuq. Allah dağla hər bir üzə qismət eləsin. Hamımızda zövq aldıq, ləzzət verdi. Arif qardaşımıza çox təşəkkür edirik, qəşəng qarşıladı. Gözəl qonaqpərvərliyi var. Bəli, əlbəttə ki. Allah canın sağ eləsin sizlə də. Mən bir rəfəbirini atmışam. Allah hamıya belə bir ruzi qismət eləsin. Var, balıq var, özü Arifin dedikləri sözlərin hamısı da həqiqətdir. Doğru bir sözlərdir, həqiqət göz qabağındadır. Getdik, tutduq, yaxşı istirahət elədik. Hələ hətta Arif qardaş dedi ki, növbəti həftəyə sizi gözləyirəm, amma o bizim canımız cavab vermir. Sağ olun, Allah canınızı sağ eləsin. Şakan ətər idi, deyirdin, çəki tutun, çəki tutun. Lap əladı, mən birinci dəfə idi gedirdim ora, getdim, azarımı öldürdüm, göz qabağındadır, hər şey yaxşıdır. İntihazı orada şaka söz verdi ki, jilkamı dəyişəcəm, tiyələri yekə eləyəcəm, hazırlıqsız gedmişdi. Aslında o şakanın spiniklərin qırıb gedib. İnanmırdı ki, orada hələ balıq ola, gördü. 6 dənə yaxşı yekəsini qas etmişəm. Hə, neynə, gələn dəfə inşallah. Hə, salı. Sən belə balığı həmişə görürsən. Şimdi gözüm açıb bıraxmağı da. Humanist, bugündən belə bir humanist balıqçı adı layiq görüldün də sən. Allah hamımıza xeyir versin, deyəsək. Qardaş, var, böyləri də var, çox gözə böyləri. Tam belə. Neçə dəfə səfərdən sonra, Şəmkir səfərindən sonra, axır ki, nail oldun. Allah bərəkət versin. Min bərəkət. Allah hamıya bu həyatını yaşamaq qismət eləsin. Allah sizin kimi qardaşları mənim üstümlə nəfki eləməsin. Amin, amin. Mehban olaqın, var olaqın, həmçinin edən istirahat eləyin, maşallah. Dostlar da artır yavaş-yavaş. Əlbəttə. Allah Arifin də köməyi olsun. Amin, amin. Sağ olsun, sağ olsun, çox sağ olsun. Layiqincə bizi qarşıladı, layiqincə qulluğumuzda durdu. Sağ olsun. Deyilən sözlərə çox əhəmiyyət vermək lazım, gedib görmək lazım. Bəli, görmək lazımdır. Var, var. Təmbəllik eləmək lazımdır. Hər şey gözəldir, gözəl. Pəh, pəh, bax, müxtəlif çəkilər var, müxtəlif. Bax, burada sizə şey gəlməsin ki, burada balaca balıq var, balaca dör. Karassar. Balaca dör, təsəvvür edin ki, bu karassar, karassar. O zəhmət olmasa bilin. Ha, bax, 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 bax. Mən nətər deyim o sizə. Bax, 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 gör, bax. Görün hara gəlibsir. Hələ onu görmürük biz, valla gəlib gəlib. Hə, yəni, bax, 2 kilo olur, 3 kilo olur, 4 kilo olur. Cür bədür çəkidə balıqlarınız var. Hətta elə oldu ki, Arif qardaşın spirlikin belə birisi götürdü, yəni vilayət özü də orada çəkilişdə də var, görək, yəni özü siz də görəksiniz. Gətirib qırağda, mümkün dördü o qırağı sarmaq. Elə oldu, qaynı qırdı, getdi. Belə bir şeylər də vardı, yəni böyük balıqlar çox. Vilayətdən qaldı. Vilayətin stresi çox böyük oldu həmin dəqiqə. Bax belə yoldaşlar, bu səfərimizdə beləmsinə oldu iyul ayında Şəmkir, Tovuz ərazisindən keçən Kür çayı, Şəmkir su ambarında balıq olunmuş. Demək orada biz Axstafa balıqçıları ilə İmişli balıqçılar bir yerdə ov etdik. Çox gözəl ov oldu, uğurlu oldu.
Yani oraya gitmeyenler de oldu. Pardon, geçti. Orada gitti orada. Həqiqətən də şahid oldu ki, balıq var, tutmaq olar. Bəzi orada balıq sahəsinə uyğun, balıq sahəsində hardasa yeniliklər əldə edənlər də oldu. Və növbəti səfərimizə artıq ona hazırlıqlar görüləcək. İnşallah düzdür, yaydı, yayda balığı gətirmək biraz çətin olur. Ona görə də gecə ilə çıxdıq, saat gecə saat 2-də, 3-də çıxdıq ki, sərin havada gətirib balığı çıxardı. İnşallah bir şey öyrəndik ki, yayda ora, yəni sərinlərsiz getmək biraz çətindir. Aynen. Ona görə də növbəti dəfə bir çalışacaq ki, onu əldə edək. Bunu deməklə məqsədim odur ki, əgər siz ora gedərsinizsə, sərinlədici özünüzlə mütləq, mütləq götürmək lazımdır ki, balıqlar təmiz gəlir. Hamının bildiyi, yəni xaladenik. Bəli, xaladenik üstündə. Hə, bildiniz, bilsin. Belə dostlar, ovuz belənsində çox uğurlu, hələlik, gələn çəkilişlərə dək. Ən əsası, Zahar İsmailovun kanalını izləməyə davam edin. Like-lar və kanala abunə olmaq yaddan çıxmasın.